İsmaili rayonu Buynuz kəndində gözəl mənzərəli yerdə, dağın ətəyində Babiləntinə gözəl mənzərəli yerdir. 12 sot həyətidir. 12 sot həyətin içində gözəl bir Elcan Fudmani evimiz satılır. 12 sot həyətidir. Həyət Babiləntinə cürbəcür meyvə ağaçları, burada yerlən çəyi. Bəzi təzə qələmlərdir. Burada kivisi. İç bunu gilas görürüm. Bir də bir meyvə ağaçları. Burada bir dənə qəşəng sürpriz bir şey var. Onu da göstərəcəm. Vay, ev Babiləntinə dərinin ətəyindədir. Burada həyətin ətəyindən, dağın ətəyinə girəkən hissədə Babiləntinə çay gedir. Beləcindən keçirir o tərəfə dağa. Dağ hissiyə. Aa, beləcindən qəşək mənzərə. Dəmir ağacı falan. Dürbə-dürbə ağaçlar. Burada besetka yeri. Əvvəl besetka olub bura. Buradan da balaca mini hovuz kimi bulaq beləcindən düzəldib. Oradan su axır gəlir bura, dolur beləcindən. Qəşək mənzərə bir yer yaradılıb da. O beləcindən çay uzadı həyatda. Super bir yerdir. Ve günlük kiraya verilen bir yerdir. Hal-hazırda. Satışa çıxarılıb. Alan adam məsəlsin alıb günlük kiraya da verə bilər. Biz de şimdi hal-hazırda günlük kiraya verilir bura. Burada geçer çok şükür. Bu böyle bir dağın ətəyi. O tarafdan da baxanda, həyətdən də baxanda o tarafdaki dağlar da düşür geçer. Super mənzərə yaranır. İndi də gedirik evimizin içinə. Arkadaşlar burada iki evin gedir. Bu da həyətdə. Bulağı. Başlarına zaman düzəldirmə, çay daşına düzəldirmə. Bulaq. Yaşayış yoxdur. Yəni indi. Bulağı. Matəmiz deyilsin. Bura qazandan beset qılır, məsəlçün gələcəyi də ola bilər. Gəlbəsiz. Buradan da götürürük. Buradan da götürürük evin içinə. Ya Allah, ya Bismillah. Bu da evimizin içi. Giriş bu belə bir saldır. İndi alan adam istəsə girişi dəyişə bilər, məsələn, girişi buradan eləyər, buranı dəyişər, çertiyoji bir baza. Bura zal. Burada bir yataq otağımız. Bura ikinci yataq otağımız. Thank you.
Bunda girir bura. Mətbəx. Burada aman tuvaletdi. İkisi bir yerdə. Yəni alan adam, məsəl üçün, evyəsində gəlcədə planı var ki, məsələn, gəlcədə imkan olsasa. Buranın hamamı buradan ləğv eləyib, buranın adi sklad kimi eləyirsən. Hamamı o giriş hissiyə, bayaq dediğim o qapını ləğv eləyirsən, hamamı ora salıb, giriş hissiyə bu hissiyə bən. Eləyib, qəşək bir proyekt yarada bilər. Yəni, alan adamı, satan adamın da hələzərdə fikri orada olsa da. Ola bilsin ki, elədi elə bir şey. Gözəl bir həyat evimizdir. Bizdə gözəl bir yerdədir. O tərəf dağlar. Həyatın o tərəfi dağ. Yəni, həyat dağa bitişirdi.